Ata sen de buradan otur. Hayır. Sen buradan otur, ver asla. Sen buradan otur, anla buradan otur. Anla, onunla bir toplamış. Evet. Var. Gel, ana gel, toplum. Hadi, sen gel. Əziz vətənlərim, növbəti bir qəhrəman şəhidimizin ocağındayıq. Bundan öncə çəkilən çəkilişdə dedim, mən Ağayev Naim Süleyman ev, oğlunun evindən çıxarkən şəhidimi dedim, bu kətdə bir şəhidimiz də var. Fərəcov Fərid Yaşar oğlu qəhrəmanlığı ilə, sücayəti ilə hər birimizin yadında qalan iyid bir döyüşçümüz olubdu. Azəbədi rayon Muğanlı kənd sakini olubdu. Mən bütün şəhidlərimizi öpürəm, mən onların ruhu qarşısında baş əyirəm. Şəhidimiz şəkillərlə, bax bu albomu da görürsünüz, şəhidimizin şəkilləri hər biri. Və Azərbaycan müşəhli bayrağı yolunda canını fəda etdi bu bayrağın uğrunda. Hər birimiz bu bayrağın uğrunda, yolunda, vətən uğrunda canımızı fəda etməyə hazırıq. Hər birimiz Ali Başkomandanın ehtiyatda olan bir əsgəriyik. Hər birimiz. Və mən ata-ana ilə bərabər bu kəndin qaziləri, bax bu ocaqda görürəm. Hər birinizi salamlayıram. Sizin övladınız bizim qürur yerimizdir. Sizin qarşınızda baş əyirik. Anam. Elə ilk olaraq anamız bir kəlmə danışsın. Buyur hanım. Fərid çox arzuluydu ki, torpaqları alsın. Deyirdi, həmişə ki, anam mən də gedib yazılacaq. Düzdür, bir an olarkən razı olmurdum ki, getməyinə. Amma o özü körülü gedib yazılıb. Deyirdi, həmişə torpaqlarımızı alıb vətən yolunda. Sağ salamat gələcəm, amma o qismət olmadı. Cənab Prezidentimiz İlham Əliyev, sağ olsunlar, vətənimiz sağ olsun, torpağımız. Şükür ki, ermənilər sağlığından azad olunur. Allah bütün şəhidlərə rəhmət diləyərək, qazilərə də kömək olsun. Orada sərgərdə duran əsgərlərimizi də Allah qorusun. Amin inşallah. Amin inşallah. Sizin oğlunuz bir qəhrəman idi, anam. Biz sizin övladınızla qürur duyuruq. Biz də gəlmişik siz şəhid analarını ziyarət etməyə və hər bir zamanda boşluyuq sizin ziyarət etməyə. Və mən hər bir çəkilişdə deyirəm ki, şəhid anaları övladının şəhid olmasına rəğmən sevinirlər. Sevinirlər ki, 30 il bundan qabaq işğal olunmuş torpaqlarımız azadlığına qovuşdu, azad etdilər və sizin övladınız tarix yazdı. Tarix yazdı. Qarabağın alınmasında sizin övladınız tarix yazdı və bu günlərdə biz sizin oğlunuzla fəxr edirik. Hər bir zamanda biz gəlib sizi ziyarət edəcəyik və növbəti bir sənətli filmi inşallah gəlib bax, bu evdə çəkəcəyik. Bu günləri sizin kəndinizdə bir şəhidin sənətli filmini çəkdik və bir gündə inşallah, bax, 2-3 gün ərzində gələcək sizin övladınızın sənətli filmini çəkəcək və mən söz vermişəm, bu il mən bayram keçirməyəcəm. Mən bütün günü ancaq şəhid analarına, şəhid atalarının yanında olacam. Onlarla bərabər mən də qürur duyacam şəhidimlə. Şəhidimizin atası, xahiş edirəm. Allah bütün şəhidlərə rəhmət eləsin. Abdur qabandı baş əyirik. Fəriddən də danışmaq, öz kətçilərimiz burada bilirik ki, özü çox qürurlu uşaq idi, öz nətən deyim, belə qoçaq bir təmkinli uşaq idi. Hamının öz hörməti saxlayan, vətən uğrunda da şəhid olur, vətən sağ olsun, prezidentimiz sağ olsun. Bir daha qazilərə Allah şəfa verir, Allah sağ olsun. Səngərdə olanlar, bağlılara da Allah sağ qorusun. Biz zəng elədim, şəhid olmaqdan öncə zəng elib nə dedirsə? Dedi, çox soruşdum, dedi ki, çox yaxşı gedirik, yerimizi demək olmaz.
Çox. Hə, hərbi seyirdi o heç. Çox doğru döyüşdəydi. Qismət belə gəldi, şəhid oldu, vətən sağ olsun. Mən sizlərə də təşəkkürümü bildirirəm. Mən artıq 4-cü ya 5-ci dəfədir mən bu yerə gəldim, səhv etməmsə. Şəhidimizin 40 mərasimində atası mənlə dəvət etmişdi. Sağ olsun diqqətinə görə və məni ayırmırlar heç bir zaman. Mən də şəhid anaları sizi mən ayırmıram. Öz anamsınız siz mənim. Sizin mən qarşınızda baş əyirəm və inşallah gün gələcək mən bunu sizə söz verirəm. Mənim Seyid Elman qardaşım da İnşallah o gün danışdıq, söz verdik. O Seyid Elman ki, bax o şəkillərin ərsəyə gəlməsində böyük əmək olubdu. Böyük əmək olubdu. Və Allah rəhmət eləsin bizim Naxçıvandan Ağcabədi şəhidlərinin hər birinin şəkillərinin hazırlanmasında əmək olubdu. Onda o da tez getdi aramızdan. Allah onu xoşal eləsin. Amma mən nə qədər sağam, Ələsgər qardaşım, Ruhun şad olsun deyirəm, sizin gördüyünüz işləri davam etdirəcəm mən mütləq. Və Seyid Elman qardaşımla o gün həm söhbət olduq, dedi ki, şəhid analarına mən salamımı çatdır, qarşılarında baş əyirəm və mart ayında hazırlaşsınlar şəhid anaları və şəhid ataları. Bütün şəhid anaları, bütün şəhid atalarını aparacam, Şuşa, Laçın, Kəlbəcər, bütün o işğal altından azad olmuş torpaqlarımızı ziyarət etdirəcəm şəhid analarına. O oğlanları ki, şəhid olub, qanı dökülüb, həmin yerlərdə şəhid anaları, şəhid ataları güləcəklər və onları Kərbəla ziyarətinə aparacaq. Bax, bunu Seyid Elman qardaşımız deyibdi. Sağ ol deyirəm, Seyid Elman qardaş və mən də bax, belə YouTube vasitəsi ilə bildirim ki, Seyid Elman, bütün Ağcabədi şəhid anaları, şəhid ataları sizin kimi oğullarla, vətənpərvər oğullarla qürur deyir və sizin salamınızı çatdırdım, onlara sizə salam deyir və sizi səbirsizliklə gözləyirlər. Bu kəndin qaziləri, Atəş qardaş, Əlastan, buyur, həmçə də mənə dəstək olsunlar. Buyurun, qardaş. Mən şəhidim edirəm. Mən onun anasının qarşısında başlayıram. Mən ərdinə fəxr edirəm. Yəni, qeyrətdə olandır. Yəni, vətənin, torbanın qeyrətini çəkən olandır. Mən ondan, şəxsən mən ondan təxil edirəm, müharibə veteranı, mən özüm görmüşəm o günləri, özə təxil edirəm. Onların atalarının, analarının qarşısında başlayıram. Allah köbəyəni. Mən şəhidimiz Fəridin atasının anasının qarşısında başlayıram. Mən Fəriddən şəxsən, o həməşə bana əmr deyərdi, mən onun görməzim vardı. Çox ürəkli mərd olan idi, özünün şü hörmət qazanan olan idi. Alim, nə deyə biləmiş? Şəhidin qardaşını. Buyur, qardaşı. Allah mənə nə deyəm, bütün şəhidlərə. Mən heç deyəm. Mən amma bir söz deyəcəm. Biz bir dəxə gəldik, bax bu qardaşlarla, mən hər zaman kəndə gələndə həmin kəndin veteranlarını mən dəvət edəm. Çünki mən bunu hər bir zaman deyəcəm. İlk olaraq mənə 2015-2016-dan danışdım. Mən el kəndiklərində həmcə gələrdim. Hər bir zamanda şəhidlər mənim diqqət mərkəzində olub hər bir zaman. İlk olaraq qazilərdən mənə dəstək olan Hindaq qəsəbəsində Namazov Əliş olubdu. Mən bunu heç bir vaxt itirmərəm. Verdiyev Rafiq olubdu. Mənə dəstək olan və ondan sonra bütün Hindaq qəsəbəsinin qazi və veteranların, eləcə də şəhid ailələri hər bir zaman mənə dəstək olubdur. Eləcə də bax, Qulqanlı kəndində də bax, Seyir Samalada hələ üzr səbəbdən gələ bilmədi. Bax, bu üç veteran qazi mənə hər bir zaman dəstək olub. Bir dəhə mən gəldik ananı ziyarət etməyə, orada gəldik təsadüfən gəldik, çıxdı ki, ana ağlayıb, ana ürək pis olmuşdu. Amma mən sana bir söz deyirəm, ana, sənin bir şair balanla var. Mən bir balan kimi sağa deyirəm. Siz ağlamaq yox, özünüzə qapanmaq yox. Siz ayaqda durmalısınız ki, oğlunuzu yaşada biləsiniz. Sizin oğlunuzu ata-anadan ən çox oğlun tanıyan heç kimi ola bilməz. Sizdən çox onun haqqında kimsə nə danışa bilməz, nə onun xatirələrini bizə çatdıra bilməz, nə də sizdən çox ona yanıb onu yaşada bilməz. Siz yaşatmalısınız.
siz karşınıza məqsəd koymasınız ki, bu günleri Ali Başkomandan sağ olsun, var olsun, mən qürur duyuram komandalarına, başkomandalarına ki, bizə diqqət ayırır. Siz şəhid anası kimi qürur duymalısınız ki, elə bir Ali Başkomandanınız var. Siz qürur duymalısınız ki, sizin qəhrəman oğlunuz var və siz ayaqda durmalısınız. Siz ayakta durmalısınız ki, mən oğlum haqqında sənətli filmlər çəkdirəcəm, mən oğlum haqqında kitablar yazdıracağım, mən oğlum haqqında, elə deyilən mənim bir şair balam var, yazacaq, mütləq yazacaq. Mən oğlum haqqında şiirlər yazdıracağım, qəzetlərdə onun haqqında yazılar dərc etdirəcəm, mən oğlum haqqında televiziya çəkilişləri etdirəcəm, mən oğlumun ad günündə bir qeyd edəcəm, çağıracaq, kimlərsə iştirakı ilə onu təntənəli surətdə qeyd edəcəm, necə ki şəhid anaları mən dəvət edirəm. Söz deyimdə, sizin oğlunuz nə qədər haqq yaşayır, yaşayacaq. Və oğlunuz... Bir də bir söz deyim, mən bütün şəhid analarına özümü tutuz deyirəm. Ay mənim analarım, siz ağlayıb ürəyinizi boşaldırsınız. Amma ataları fikirləşin. Atalar ağlaya bilmir. Atalar ürəyinə verir o ağrını, acını. Şəhid anaları, sizdən xahiş edirəm, o ataları fikirləşin biraz. Çox xahiş edirəm. O ataları fikirləşin. Ataların o... Qoruyun, siz dayaq olun, bildiğinizdə dayaq olun ki, oğlunuzu yaşadaq. Söz versən ana, söz versən ki, tabi da elə ürək ağrısıyla, bax elə hallar olmayıdı. Siz oğlunuzu yaşatmaq üçün məğrur, bax beləsinə durub, oğlunuzu yaşadacaqsınız və hər zamanda bir balan kimi sənin yanındayam, xidmətçi nəmsənin. Oldu mu? Növbəti bir şəhidimizin evinə gedəcəyik. Bizə izah da verərsiniz yəqin ki. Gəldik, siz ziyarət elədim. İçəcəyik, çay da içərik. İçəcəyik, sizin hər zaman sizin xidmətinizdir. Operator qardaşınızı təşəkkürümü bildirirəm. Və mənimlə bərabər ilə şəhid ailəni ziyarət edən Hindar qəsəbəsindən dəyənət qardaşıma da mən çox sağ ol, var ol deyirəm ki, mənimlə bərabər ilə şəhid ailəni, əskər ailələrinin, qazi ailələrinin yanında olur. İnşallah. Növbəti bir şəhidimizi ziyarət etmək üçün gedirik.